Biz bir çoxumuz gözümüzü müsəlman ailəsində açmış və bunun batinini dərk etmədən müsəlman olmuşuq. Atalarımızın dinini mənimsəmişik, lakin Allahın dinini mənimsəməmişik. Bəli, istənilən halda müsəlman doğulmaq, peyğəmbəri və onun pak əhli-beytini qəbul etmək həyata 1-0 öndə başlamaq deməkdir. Lakin bu hər şeyi həll etmir. Bu bizi ona layiq etmir. Layiqlik yalnız biz nəyisə verdikdə yaranır. Biz buna layiq olmaq üçün oxumalı və kitabımızı tam olaraq mənimsəməliyik. Nəinki qəbirlərə gedib 5 manata Yasin oxutdurmalıyıq. Əlbəttə, mən bunu inkar etmək üçün demirəm ki, etməyin. Təbiidir ki, Yasini ölü üçün oxumaq da gözəldir. Amma bunun batinini bilmədən etmək nə dərəcədə düzgün olar? Axı bu din fəlsəfədir. Fəlsəfəsini anlamadan edilən əməllər bəlkə də boşa gedir. Amma xəbərimiz yoxdur.